Cənab doktor, bir sual verim. Siz Yemenlisiniz. Yani hal-hazırda gidiş-gelişiniz var mı? Bəli. İslamın geniş mənasında, yani Vahabi olduğunuza bakmayarak siz de Müslüman sayılırdınız. Yani, siz Peygamberin Ali Aleyhisselam'ın məqamı, fəziləti, kəraməti və şəni haqqında buyurduqlarını eşitməmişdiniz. Peygamberin Xanım Zəhra Salamullahi Aleyhanın İmam Həsən və İmam Hüseynə mehriban baxışları və gözəl sözləri və xoş rəftarı haqqında həmsin Peygamberin Qədirxum günü dediklərini oxumamışdınız. Baxın, sizin alimləriniz də bunları deyirlər. Bəs niyə düşmənçilik edirdiniz? Bu qədər sözlərin qarşısında, bu qədər deyilən hədislərin qarşısında düşmənçiliyin səbəbi nə idi? Necə izah edə bilərsiniz? Xanım Zəhra Salamullahi Əleyhanın evinə olan hücumu, İmam Həsənin zəhərlənməsi və Kərbəla hadisəsindən sonra etiraf edirəm ki, Əhl-i Beytin fəziləti haqqında olan hədislər şiələrdən başqasının kitabında qəbristanlığa dönmüşdür. Qarşımızda olan şam kimi idi. Bu hədisləri oyuncaq şamlara oxşatmışdılar. Mən şiə olandan sonra bu şamlara ruh gəlib həqiqi şama döndülər. Sizin bu dediyiniz hədislər İmam Hüseyn şəhid olandan sonra öldürülüb. Bir də bu hədisləri oxumuşdum. Onlardan biri məşhur hədisdir ki, Allahın Rəsulu buyurmuşdur. Əlinin mənə olan nisbəti Harunun Musaya olan nisbəti kimidir. Əhl-i Beyt məzlumcasına kənara qoyulduqdan sonra bu hədislər öldü. Bu hədisləri sənəd və ravi baxımından o qədər zəiflədib aradan apardılar ki, biz Əlinin düşmələri haqqında oxuyanda salavat zikr edirdik. Amma Əlinin fəziləti haqqında oxuyanda isə rəngimiz dəyişir. Sizin oxuduğunuz universitetdə ki, Əli düşməni tərbiyə edilir, yəni, həmin universitetdə oxuduğunuz müddətdə siz bu mənzilət hədisini orada oxumamışdınız ki, Peyğəmbər və Əli Əleyhisselamın nisbəti Harunun Musaya olan nisbəti kimidir. Bunu oxumuşdun. Bəli, oxumuşdun. Bunu oxuyuq ya sonra necə şək edirdiniz ki, bu Əlidir? Problem buradadır ki, 14 əsr müddətində o qədər bu hədislərə əl atıblar ki, təvil ediblər. Başqa lüğət mənalar veriblər ki, daha heç bir əsər qoymayıblar. O qədər Əliyə zülm ediblər, əleyhinə şairlər deyiblər ki, daha bu hədisləri inam qoymayıblar. Bizim müqəddəs kitablarımızda bu hədislər var, amma Əliyə qarşı o qədər bədbin olmuşuq ki, daha əsər etmirdi. Eyni Əməvi dövlətinin etdiyi kimi. Bir sual. Siz kitabı çap etdirmisiniz? Bəli, Vəhabiyyətdən 12 imama rəhləti. Yox, yox, şiə olmamışdan qabaq, əleyhissalam nəyələyinə kitab yazmışsınız mı? Bəli, bəli. İndi o kitab haradadır? Gülatlarla şiələrin bağlılığı adında kitabı şiələrin əleyhinə yazmışam. Şiələrin əleyhinə yazdığınız o kitab haradadır, neyinə bilirsin o zaman? Vallahi, həmişə mən Allahdan məxsusən qədir gecələrində bağışlanma istəyirəm. Və həmd olsun Allaha, biz Əlini layiqincə tanımasaq da, bəlkə bağışlanaq. Həmin kitab evinizdədir? Bəli, kitabın əsli məndədir. İndi o kitaba baxanda nə hiss keçirirsiniz? Valla, iki hiss keçirirəm. Birincisi, Həzrət Əliyə qarşı xəcalət hissi. İkincisi, sevinç, xoşallıq hissi ki, bu çətinlikdən nicat almışam. Çox yaxşı, keçək əsas məsələyə. Nə baş verdi ki, bizim əziz qonağımız, onda deyim ki, indi sizə əziz deyirəm, o zaman tanısaydım əziz deməzdim. İndi isə siz əzizimizsiniz, başımızın tacısınız, gözümüzün nurusunuz. O vaxt isə pis iş tutduğunuza görə şiələrin əzizi ola bilməzdiniz. Bugün şey bizim dostumuz və yoldaşımız. Bəs nə baş verdi ki, nicat tapdınız? Sizin sözünüzlə desək, Əli Əleyhissalamın əleyhinə yazdığınız kitaba baxdıqda keçirdiyiniz o xoşbəxtlik hissi, o xoşbəxtlik hissini yaşamağa nə səbəb oldu? İkinci, nə toqquşma, nə çevriliş, nə baş verdi ki, minbərlərdə Əli Əleyhissalama qarşı nit söyləyən, məqalələr yazan və kitab yazan doktor birdən-birə Əli aşiqinə çevrildi? Səudiyyə Ərəbistanın paytaxtında İmam Muhammed Saudun məktəbində təhsil alırdım. Məktəbin kitabxanasında Ələt Bul Cəmil kitabının əleyhinə yazılan kitabları oxuyurdum.
Ələt Bul Cəmil Şafii məhsəbindən olan böyük alim İbn Əqil Şafii'nin yazdığı kitabdır. Bu kitab Hazret Ali'nin şəxsiyyətini müdafiə edirdi. Mən bu kitabın əleyhinə yazılan kitabları oxuduqdan sonra Ələt Bul Cəmil kitabının özünü oxumaq istədim. Məktəbin kitabxanasında rəflərin birində bu kitabları oxumaq qadağandır elanı vurulmuşdu. Ələt Bul Cəmil kitabı elə bu rəfdə idi. Mən özümü tanıtdırdım və bir mühəqqiq olaraq o kitabı istədim. Mənə dedilər ki, bu kitab azdırıcıdır və onu oxumaq çox xətərlidir. Buyurdum ki, burada elə bir şey yoxdur. Səudiyyədə bu kitaba cavab olaraq onlarla kitab yazılıb. Mən özüm hədisi fakültəsini bitirmişəm və ixtisasım Peyğəmbərin hədisləri üzrə olduğu üçün o kitabın özünü görmək istərdim. Uzun sürən isrardan sonra çətinlikli də olsa, axır icazə verdilər. Mən o kitabı oxuduqca öz səhvlərimi görməyə başlayırdım. Bu kitab vicdanı ortaya qoyurdu ki, niyə biz Peyğəmbərin başqa səhabələrlə müdafiə edirik? Ancaq bir dəfə də olsun Həzrət Əlinə müdafiə etməmişik. Halbuki o da sahabədəndir. Hətta Əhl-i Beytdəndir də. Nə üçün onun haqqında bir dənə də olsun kitab yazmamışıq? Niyə o dövrdəki hadisələrdə həmişə onu günahlandırmışıq? Niyə Muaviyənin Şam valiliyindən istifasını tələb edəndə onu mühakimə etdik? Axı o Muaviyənin necə insan olduğunu bilirdi. Onun mənfəət tələbliyindən, müsəlmançılıqdan uzaq olduğundan xəbərdar idi. Bunları oxuduqca mən Əlinin məzlumiyyətini başa düşürdüm və Əliyə olan kin-küdurətim aradan gedirdi. Həmçinin İbn Əqil Şafii öz kitabında Peyğəmbərin Əli barəsində dediyi hədisləri müzakirə edirdi. Mənə elə gəlirdi ki, o özü də şiəliyi qəbul etmişdi, lakin bunu aşkara çıxara bilməmişdi. Çünki bunu etsəydi, onu edam edə bilərdilər. O, öz kitabında buyururdu ki, mən apardığım araşdırmalardan sonra Peyğəmbərin bütün risalət həyatında dəfələrlə və israrla Əlinin haqqında hədislər dediyini gördüm və bu məni təəccübləndirdi ki, Əli barəsində bu qədər israr və təkrar nəyə lazım idi? Peyğəmbərin Əliyə dair buyurduğu hədisləri Unzur aşirətikəl əqrəbin ayəsinin nazil olması ilə bağlayırdı. Yəni, Peyğəmbərliyini elan etdikdən sonra Əlinin imamətini elan etdi. Bunların hamısını oxuduqdan sonra mən hələlik şiə olmasam da vahabilikdən çıxmışdım. Və məndə bir şübhə qalmışdı ki, niyə bir belə hədislərlə, Peyğəmbərin bəyanları ilə Əli dördüncü oldu.